Azərbaycanın xalq artisti Yalçın Rızazadə vəfat edib. Kult nöqtəsi xəbər verir ki, bu barədə jurnalist Əli Novruzəliyev sosial şəbəkə hesabında yazıb. O qeyd edib ki, xalq artistinin oğlu məlumatı təsdiqləyib. İndicə Yalçın müəllimin oğlu Metinlə danışdım. Bir saat öncə böyük sənətkarıma, sadə və gözəl insan, xalq artisti Yalçın Rızazadə dünyasına dəyişib. Allah rəhmət eləsin. Ermənistan-Azərbaycanın qərb bölgələri ilə Naxçıvan arasında nəqliyyat əlaqəsinin təhlükəsizliyi üçün üzərinə düşən öhdəlikləri yerinə yetirəcək. Axar Nöqtaz xəbər verir ki, bunu RİA Novosti müsahibəsində Ermənistan Müdafiə Naziri Vaqaş Qaratunyan deyib. Erməni nazir nəqliyyat dəhlizinin təhlükəsizliyini Ermənistan ordusunun deyil, Rusiya Federal Təhlükəsizlik Xidmətinin təmin edəcəyini bildirib. Mart ayından etibarən dövlət yoxlanışı məqsədilə açılaraq götürülən qaz sayğaclarının yerinə quraşdırılacaq əvvəlcədən ödənişli sayğaclardan istifadə edəcək abonentlərə yeni imkanlar yaradılacaq. Bu barədə Yeni Sabah Nöqtaz Azərqaz İstisalat Birliyindən məlumat alıb. Məlumata görə mart ayında yeni quraşdırılacaq əvvəlcədən ödənişli sayğaclarda 20 kubmetr həcmində kredit almaq mümkün olacaq. Bugünə qədər istifadədə olan əvvəlcədən ödənişli qaz sayğaclarında bu həcm 10 kubmetrə bərabər idi. Abonentlər bəzən qaz sayğacında qaz həcmi bitdiyi zaman növbəti dəfə kartın balansını artırana qədər müvəqqəti olaraq məhz bu kredit qaz həcmi hesabına ehtiyaclarını ödəyir. Həm sosial şəbəkə, həm də ümumi müraciətləri nəzərə alaraq Azərqaz İstisalat Birliyi gələn aydan etibarən istismara veriləcək əvvəlcədən ödənişli qaz sayğaclarında bu imkanların proqnozlaşdırılmasına qərar verib. Hesab edirəm ki, bu addım abonent məmnuniyyəti üçün əhəmiyyətli olacaq. Ermənistanın müxalif vətənin qurtuluşu hərəkatı Yerevanın mərkəzindəki Fransa meydanında etiraz aksiyasını qutarıb. Publika Nöqtaz xəbər verir ki, bu barədə TASS məlumat yayıb. Bugün aksiyamızı qurtarırıq. Bizdə məlumatlar var ki, Başnazir Nikol Paşinyan sabah saat 11:30-da hökumət binasının 3-cü korpusuna gələcək. Biz girişləri bloklamalıyıq və onu buraxmamalıyıq. Axşam isə mitingə başlayacaq. Hərəkatın nümayəndəsi İşxan Saqatelyan bildirib. Bugün Yerevanda Paşinyanın istifası tələbi ilə keçirilən etiraz aksiyasında bir neçə min insan iştirak edib. Müxalifət tərəfdarları dövlət əleyhinə şüarları aydın oxuyaraq Yerevanın küçələri ilə yürüş təşkil ediblər. Qeyd edək ki, Ermənistanda 10 noyabrdan etibarən Paşinyana istifasına çağırışları ilə etiraz aksiyaları səngimir. Müxalifət onu Qarabağ müharibəsindəki məğlubiyyətdə ittiham edir. Paşinyan habelə ölkədəki iqtisadi və sosial problemlərdə günahlandırılır. BBC-nin Rus xidməti Dağlıq Qarabağdakı Rus sülh məramlarının komandanı general-leytenant Rüstəm Muradov haqqında məqalə dərc edib. Yeni Sabah Nöqtaz xəbər verir ki, telegraf.com məqalə əsasında topladığı bir neçə faktı sual-cavab formasında təqdim edib. Bir general milliyyətçi kimdir? 48 yaşlı Rüstəm Muradov Dağıstan Muxtar Respublikasının Dərbənd rayonunun Çınar kəndində anadan olub. Milliyyətçi Tabasaranlıdır. Tabasaranlar Dağıstanın yerli az sayılı xalqlarından biridir. Muradov 2012-ci ildə Krasnaya Zvezda qəzetinə verdiyi müsahibəsində deyirdi, mən zabitlərdə milli psixologiyanın xüsusiyyətlərini bilmələrini tələb edirəm. Özüm isə Qafqazın nə olduğunu izah edirəm. 2. Muradov Çeçenistanda nə ilə fərqlənirdi? 1996-cı ildə 23 yaşlı leytenant Muradov ilk dəfə təltif olunur. Ona cəsarət ordeni verilir. Muradov bu təltifə Çeçenistanın yuxarı sentoru kəndinin əli keçirilməsi müqabilində layiq görülür. Leytenant Muradov həmin vaxt kəşfiyyat bölüyünü rəhbərliyə edirdi. Muradov 2. Cəsarət ordenini 2000-ci ildə Aslan Məşədovun qərargahını ələ keçirməsi müqabilində alıb. 2019-cu ilədək Çeçenistanda xidmət etməyə davam edib, Şaldəki 17-ci motatıcı briqadanın komandiri olub. 3. O Donbasda nə ilə məşğul olub? 2016-cı ildə Donbasda aktiv döyüş əməliyyatları dayandırıldıqdan sonra Rüstəm Muradov Atəşkəsən Nəzarəti üzrə Rusiya-Ukrayna birgə mərkəzində Rusiyanın nümayəndəsi olub. 4. Muradov Deir Əzzor bölgəsində nə edirdi? 2017-ci ildə general-mayor Rüstəm Muradov Rusiyanın Suriyada hərbi müşaviri təyin edilir. O, Deir Əzzor bölgəsindəki Rus qoşunlarına komandanlıq etməyə başlayır. Bu, ezamiyyət yekunda yüksək qiymətləndirilir. Rusiya Prezidenti Vladimir Putin hərbi vəzifəsini yerinə yetirərkən göstərdiyi cəsarət və qəhrəmanlığa görə ona Rusiya qəhrəmanı adının verilməsi barədə fərman imzalayır. 5.
General-leytenant rütbəsini nə vaxt aldı? Suriyadan qayıtdıqdan sonra Rüstəm Muradov Mərkəzi Hərbi Dairəsinin 2-ci İmumqoşun ordusuna rəhbərlik edib. Rusiya sülhməramlı qüvvələri məhz Mərkəz Hərbi Dairəsinin 2-ci İmumqoşun ordusunun tərkibinə daxildir. Rüstəm Muradov son 2 ildə Cənubi Hərbi Dairəsinin komandanının müavini idi. O, 2020-ci ilin fevralında general-leytenant rütbəsini alıb. Ermənistan Xankəndində ordu yığmağa başlayıb. Bunu hətta Rus mətbuatı da yazıb. Yəni Kreml də düşmənlərimizin dəcəlliklərini etiraf edir. Doğrudan da özlərini lap nadinc uşaq kimi aparırlar. Görün bu artıq neçənci təxribatdır. Gah heykəl ucaltdılar, gah Rus dilini dövlət dili elan etdilər, gah da dirçəlik günü keçirdilər. Bu da növbətdə həngamə imiş. Onların özlərini nadinc uşaq kimi apardıqlarını nəzərə alsaq, deməli küncə qoyulmaq vaxtları çoxdan çatıb. Yoxsa belə bir siyasi oyunların ardı-arası kəsilməyəcək. Yeni Sabah Nöqtəz xəbər verir ki, Avropa Şurası Parlamentinin Assambleyasında Azərbaycan nümayəndə heyətinin rəhbəri Millət Vəkili Səməd Seydov bu barədə Şərq Nöqtəzdə danışarkən rəsmi İrəvanın məqsədini açıqladı. Belə təxribat xarakterli addımlar erməni və rus mətbuatında dərc olunur. Xüsusilə ermənilərin təsiri altındakı rus kütləvi informasiya vasitələri analoji xəbərləri tirajlayır. Əlbəttə belə təşəbbüsləri revanşist qüvvələrin fəallaşması kimi qiymətləndirə bilərik. Onlar məğlubiyyətlə barışmaq istəmirlər. Məqsədləri damarımıza basmaq və güya mövcudluqlarını göstərməkdir. Lakin bilməlidirlər ki, qeyri obyektiv, xüsusilə bizi qıcıqlandıracaq xəbərlər yaymaqla ancaq öz vəziyyətlərini daha da kritikləşdirirlər. Seydov həmçinin Ermənistan daxilindəki vəziyyətdən də danışdı. Etirazçılar hakimiyyəti dəyişdirmək istəyirlər. Əlbəttə artsaq yoxdur, sadəcə narazı qüvvələr virtual artsaq yaratmaqla öz siyasi məqsədlərinə çatmağı arzulayırlar. İkinci bir tərəfdən isə beynəlxalq aləmdəki olan qalan mövqelərini itirməmək barədə düşünürlər və həm də bəlkə qaytardılar fəlsəfəsinə söykənirlər. Bizə nəsə edə bilməyəcəklərini özləri də yaxşı bilirlər, lakin bununla daxildə hansısa siyasi məqsədlərə çatmaq mümkündür. Son günlər Ermənistanda anti-Rusiya əhval ruhiyyəsi güclənməkdədir. Rusiya əleyhinə istər erməni mediasında, istərsə də etiraz aksiyalarında körüklənən təqribatın isə səbəbləri müxtəlifdir. Milli Nöqtəz bildirir ki, bunu trendə siyasi şərhçi Elçi Mirzəbəyli deyib. Elçi Mirzəbəyli bildirib ki, əvvəla erməni siyasətçiləri 44 günlük müharibədə uğradıqları acı məğlubiyyətin səbəblərini ən müxtəlif ünvanlarda, o cümlədən Rusiyada axtarırlar. Bu, əslində uzun illərdən bəri ultramilliyyətçi ideologiyaların güruvuna çevrilmiş ermənilərin mental xüsusiyyətinə çevrilən bir amildir. Xroniki narazılıq erməni identifikliyinin göstəricisinə çevrilib. Onlar özlərini ən qədim, ən istedadlı xalq kimi dəyərləndirir, bu səbəbdən bütün dünyanı özlərinə borclu sayır. Hər kəsdən onlara məhz erməni olduqlarına görə xüsusi münasibət gözləyirlər. Onlara elə gəlir ki, onları bəşəriyyətin ən qədim, ən istedadlı, ən dahi etnosunu heç kimin gözü götürmür, bütün digər xalqlar gecə-gündüz onların paxıllıqlarını çəkir, inkişaflarının qarşısını alır, imkan düşdükcə əzməyə çalışırlar. Qeyd edim ki, bəşər tarixində bu qədər eybəcər və öz eybəcərliklərinə, xroniki xəyanətkarlıqlarına, müqəddəsliyi donu geyindirmək üçün bütün ağla gələn və gəlməyən əclaflıqlara əl atan ikinci bir topluma rast gəlinməyib. Təsəvvür edin, Rusiya tarixi proseslərin gedişatında onlar üçün və heç vaxt yaşamadıqları bir ərazidə dövlət yaradıb. Daha sonra bu dövlətin sərhədlərini genişləndirib, 10 illər boyu burada yaşayan erməniləri müdafiə edib. Sərhədlərini qoruyub və bütün bunlara böyük maliyyə və insan resursu sərf edib. Amma ermənilər ilk imkan düşən kimi Rusiyaya arxa çevirib, onların mövcudluğunu təmin edən bir ölkəni düşmən gözündə görüblər. Maraqlı olan məqamlardan biri hazırda Rusiya əleyhinə çıxış edən siyasətçilərin bir müddət öncə Ermənistanın siyasi hakimiyyəti anti-Rusiya mövqeyində iddiam edənlərdir. Heç kimi sirr deyil ki, istər Vazgen Manukyan, istər Siryan Ohanyan, istərsə də digərləri müharibədən öncə Nikol Paşinyan və komandasını Rusiya əleyhinə fəaliyyətdə suçlayırdılar. Amma indi özləri daha sərt ritorika seçiblər. Ermənistanın toplumsal əhval ruhiyyəsi ilə bağlı məqamlara toxundum. Lakin indiki halda erməni siyasətçilərinin kooperativ siyasi maraqlarından irəli gələn məqamlara da diqqət çəkmək vacib sayıram. Bu baxımdan hesab edirəm, Rusiyaya qarşı təxribatın səbəblərindən biri də hakimiyyətə can atan qüvvələrə Rusiyanın dəstəyinin olmamasıdır. Ermənistanda uzun illər hakimiyyətdə olmuş hərbi cinayətkar Xunta Rusiyaya qəzəblidir. Çünki etirazçıların kütləviliyini təmin etməyi, ənənəvi ritorik şüarlar üzərində kütlə arasında populyarlıq qazanmağı bacarmır. Elçi Mirzəbəli vurğulayıb ki, Moskvanın Ermənistanda baş verən proseslərə susqun münasibəti isə görünür, onları qane etmir.
Başqa bir səbəb Nikol Paşinyanın qərb yönümlü siyasətçi obrazı ilə bağlı ola bilər. Yəni Ermənistanda hakimiyyəti mənimsəməyə cəhd edən qüvvələr kütlənin onlara dəstək vermədiyini, mövcud hakimiyyətin hələ də müdafiə olunduğunu əsas götürərək xarici dairələrin diqqətini çəkmək və dəstəyini qazanmaq, həmçinin kütlənin Rusiyaya qəzəbli olan hissəsini öz tərəflərinə çəkmək üçün bu ölkənin Ermənistandakı hərbi mövcudluğunun əleyhinə çıxış edərlər. Şübhəsiz ki, bu amildə anti-Rusiya əhval ruhiyyəsinin daha qabarıq şəkildə nəzərə çapmasında müəyyən rol oynayıb. Amma bütün hallarda Ermənistanda Rusiyaya qarşı aparılan təbliğat onlara edilən yaxşılıqlara görə heç vaxt minnətdar olmağı bacarmayan bir toplumun xarakterik xüsusiyyətlərinin göstəricisi kimi qiymətləndirilməlidir. Xankəndi və ətraf bölgədə rəsmi İrəvanın da dəstəyi ilə Erməni separatizmi və terrorizmi yenidən canlanmağa başlayıb. Azərbaycanın ən yaxın vaxtlarda Rusiya sülh məramlı qüvvələrinin nəzarətində olan ərazilərdə antiterror əməliyyatlarına qərar vermə məcburiyyətində qala biləcəyi qətiyyən istisna deyil. Cənubi Qafqaz savaşdan yeni çıxıb, regionda yeni geopolitik situasiya yaranıb. Uzun illərdən sonra nihayət ki, ilk dəfə yeni quruculuq mərhələsinin başlaması üçün real imkanlar açılıb. Konkret nöqtəz xəbər verir ki, sülhün və sabitliyin möhkəmlənib, qalıcı olacaq təqdirdə bu region tezliklə beynəlxalq tranzit bölgəsinə çevrilə bilər. Geo-iqtisadi layihələrə sərmayə qoyulma ehtimalı artıb. Bu, bütün regiona və bölgədə maraqları olan nəhəng şirkətlərə külli miqdarda gəlir vəd edir. Ancaq erməni faktoru hazırda bütün bu geo-iqtisadi perspektivlərin qarşısında ən ciddi əngəl olaraq qalmaqda davam edir. Hər halda Cənubi Qafqazda erməni probleminin tam həll edildiyi iddia etmək hələ çox tezdir və bu problem yalnız Ermənistanın deyil, ümumiyyətlə Cənubi Qafqazın gələcək inkişaf perspektivlərini təhlükə altına salır və region xalqlarının daha yaxşı həyat şərtlərinə nail olmaq şanslarına əngəl yaradı. Son vaxtlar regionda gərginliyin artırılmasında erməni faktoru ifrat şəkildə ön plana çıxmış kimi görünür. Xankəndiyə geri dönmüş ermənilər Azərbaycanın Dağlıq Qarabağ bölgəsində açıq siyasi psixoloji təxribatlar törətməyə başlayıblar. Üstəlik gün keçdikcə daha da əl qol açmağa başlayırlar. Bu artıq bütün qırmızı çizgiləri aldığından növbəti hərbi əməliyyatlara başlamaq üçün ciddi əsaslar yaradır. Əsas təxribatçı oyunlar Dağlıq Qarabağdakı erməni icmasının rəhbəri Aray Kartunyan tərəfindən törədilir. Bu erməni heç bir hüquqi əsası olmayan qərarlar qəbul edir. Bölgədə özünü müdafiə ordusu adlandırdığı terrorçu silahlı dəstələr yaradır. Olmayan dövlət üçün idarəçilik strukturlarını formalaşdırır. Erməni separatizminin 33-cü il dönümünü qeyd etmək məqsədilə təxribatçı tədbirlər uydurur. Əlbəttə ki, bütün bunların hamısı hüquqdan kənar davranışlardır. Azərbaycan Rusiya və Ermənistan arasında 10 noyabrda və 11 yanvarda imzalanmış anlaşmaya əsasən həmin sənədlərdən qaynaqlanan öhdəliklərin icrasını əngəlləmək məqsədi daşıyır və bu davranışlar yaxın gələcəkdə olduqca ağır nəticələr verə bilər. Böyük ehtimallar Rusiya sülh məramlı qüvvələrinin arxasına sığınaraq özlərini toxunulmaz hiss etməyə başlayıblar. Yəqin ki, Rusiya sülh məramlı qüvvələrinin onların təhlükəsizliyini tam təmin edə biləcəyinə əmindirlər. Halbuki bu qədər arxayın olmaları onlara çox baha başa gələ bilər. Çünki separatizmi və terrorizmi inkişaf etdirməyə çalışdıqları ərazi Azərbaycan torpaqlarıdır. Rusiya sülh məramlı qüvvələri isə həmin ərazilərdə sadəcə müvəqqəti yerləşdiriliblər. Azərbaycan anlaşma çərçivəsində zamanı gəldiyində tələb edərsə, Rusiya sülh məramlı qüvvələri bölgəni qeyd şərtsiz tərk etməli olacaqlar. O zaman separatçılar törətməkdə olduqları təxribatların cavabını verməkdən yayına bilməyəcəklər. Ancaq əslində rəsmi Bakının erməni separatizmini həmin vaxta qədər səbir göstərəcəyi də qətiyyən inandırıcı deyil. Çünki separatçıların son davranışları artıq Azərbaycanın milli təhlükəsizliyi maraqlarını təhdid etməyə başlayıb. Ona görə də çox yaxın günlərdə rəsmi Bakı bu problemi daha da dərinləşdirmədən həll etmək barədə qətiyyətli qərar verə bilər. Belə ki, Azərbaycanın Rusiya sülh məramlı qüvvələrinin nəzarətində olan və ermənilərin geniş separatizm, terrorizm fəaliyyətinə başladığı bölgədə antiterror əməliyyatlarına başlaması üçün bütün hüquqi əsaslar artıq yaranıb. Rəsmi Bakı qərar verəcək təqdirdə isə buna kimsə etiraz edə bilməz. Çünki Azərbaycan öz ərazilərində terrorçuluq fəaliyyətinin qarşısını almaqda suveren hüquqlara sahibdir. Rusiya sülh məramlı qüvvələri də həmin ərazilərdə 10 noyabr və 11 yanvar anlaşmalarının icrası üçün yerləşdirilib. Həmin anlaşmaların pozulmasına yönəlik istənilən təxribat cəhdinə qarşı Rus sülh məramlarının da Azərbaycan ordusuna dəstək verməsi qaçılmazdır. Hər halda Rus sülh məramlarının əsas işi bölgədə yerləşən dinc ermənilərin təhlükəsizliyini təmin etməkdir.
Terrorçuluq və separatizm fəaliyyətinə göz yummaq isə yol verilməzdir və bu baxımdan Rus sülh məramlarının bu təhlükəli meyillərə qarşı daha həssas davranması da vacibdir. Digər tərəfdən Ermənistan tərəfindən də bölgəyə qanunsuz müdaxilə cəhdləri müşahidə edilməkdədir. Xüsusilə də bölgəyə erməni rəsmi şəxslərin səfər etməsi yol verilməzdir. Bu anlaşmalara zidd olmaqla yanaşı yeni silahlı münaqişəyə də səbəb ola bilər. Xüsusilə də Ermənistanın müdafiə naziri və qarşıq Artunyanın son davranışları yeni savaş üçün hüquqi əsaslar yaradır. Belə ki, qəribə də olsa, o bölgədə erməni separatçılarına özünü müdafiə ordusu qormaq niyyətinə düşüb. Hər şeydən əvvəl artıq əhalisinin təhlükəsizliyini oradakı özünü müdafiə ordusu təmin etməlidir. Belə ki, onun döyüş hazırlığını bərpa etmək və modernləşdirmək baxımından görüləsi çox işi var. Amma istənilən halda bu işləri görmək lazımdır. Göründüyü kimi açıq-aşkar hərbi siyasi təxribatlara cəhd göstərilir. Ermənistan hansı beynəlxalq hüquqa dayanaraq Azərbaycan ərazisində ordu qurmağa cəsarət göstərə bilər? Rəsmi İrəvan Azərbaycanın buna verəcəyi sərt reaksiya qarşısında duruş gətirməyə hazırdırmı? Xatırladaq ki, cəmisi bir neçə ay əvvəl Ermənistanın keçmiş müdafiə naziri David Tonayan yeni müharibə, yeni torpaqlar şüarı ilə lovğalanırdı. Baş nazir Nikol Paşinyan cıdır düzündə yallı gedirdi və Azərbaycanın səbrini sınağa çəkirdilər. Düzdür, rəsmi Bakı uzun müddət bütün bunlara səbirli münasibət göstərməyə çalışdı. Ancaq ermənilər rəsmi Bakının səbrindən yanlış nəticə çıxardaraq daha da azğınlaşdılar və rəsmi Bakının səbrini daşıdılar. Nəticədə də hər kəsə və elə ermənilərin özlərinə də məlumdur. Amma yenə də rəsmi Bakının səbri ilə cilink ağac oynayırlar. Bu baxımdan növbəti dəfə dəmir yumruqla üzləşə biləcəklərini də qətiyyən diqqətdən qaçırmamalıdırlar. Digər tərəfdən Ermənistan özü hazırda ordusuz qalıb. İndi rəsmi İrəvan ilk növbədə özünə ordu qurmaq barədə düşünməlidir. Hətta bu ölkənin normal sərhəd qoşunları belə yoxdur və Ermənistanın sərhədlərini Rusiya hərbçiləri qoruyur. Belə olan vəziyyətdə bir ölkənin müdafiə nazirinin Azərbaycan ərazisində yaşayan ermənilərə özünün müdafiə ordusu yaratmaq niyyətindən danışması məntiqsiz və gülünc olmaqla yanaşı, həm də sayıqlama təsiri bağışlayır. Ancaq belə sayıqlamalar və təxribatçı davranışlar hərbi əməliyyatların bərpasına da səbəb ola bilər. Rusiya mətbuatında ermənilərin Xankəndində ordu yığması barədə məlumatların yer alması isə vəziyyətin ciddiliyindən xəbər verir. Ona görə də yaxın vaxtlarda rəsmi Bakının bölgədə antiterror əməliyyatlarına qərar vermə məcburiyyətində qala biləcəyi qətiyyən istisna deyil. Belə anlaşılır ki, region erməni faktorundan xilas etmək üçün daha bir dəmir yumruq zərbəsinə ehtiyacı var.